nəticə ilə İsrail idmançısı çox güman ki, təsnifatda da birinci yeri tutacaq. Həm həlqə, həm top, həm də gözlərlə hərəkətlərdə, lakin onun qarşıda hələ lentlə kompozisiyasında qalır. Bu isə Nikol Zelikmandı, İsrail komandasının daha bir idmançısı gözlərlə hərəkətini yerinə yetirir. Nikol Zelikman əla çıxış etdi və onun bu kompozisiyası bəlkə də Linoy Aşramın bir qədər əvvəl